Yeni Azərbaycan Partiyasının, yəni hakim partiyanın başqa bir partiyadan əvəzlənməsini istəyərdinizmi? Yox. Onu gələcək göstərəcəkdir. Hazırki dövrdə yox. Nə deyim mən? Yox, onu deyə bilmərəm o barədə. Mən yəni hansı partiyaya qarşı çıxmıram və mən özüm şəxsən hakim partiyanın üzvüyəm. Baxmayaraq ki, mən bir tərəf bir şəxsi müdafiə edirdim. Mən yəni bu gedişatdan hakim partiyada yəni bu yazılmaqdan da narazıyam. İstənilən bir vətəndaşı yəni orada üzərində bir qay ilə gələn və özünü hər hansı bir partiyanın təmsilçisi kimi, hətta yaxın təmsilçisi kimi təqdim eləyən şəxslər baxırsan ki, heç o yaxın dairəsi üzrə, yəni rayon üzrə sədri kimdir, respublika üzrə kimdir, hətta heç bunu da bilmirlər. Mən necə öləcəm, bəli. Əlbəttə ki, mənə elə gəlir ki, dəyişiklik həmişə xeyrimizədir. Hakim partiyanın əvəzində hansı partiya olsa Azərbaycan maraqlarına cavab verər. İstənilən partiya. İstənilən ən zəif partiya belə Yeni Azərbaycan Partiyasından çox Azərbaycan xalqının maraqlarına cavab verər. Bunlar hamısı Rusun qanunlarıdır. Xeyr. Valla yerindən duran partiyası, nə əvəz olacaq? Heç bir şey. Cəmaatın yaşayışını bir baxın görür, neynə dolana bilir, dolana bilmir. Kim dolanır ki? 200 manat pensiyanı kim dolana bilər ki? Bir parmağımızı qatdın görürüm, hansı ölkədə var o 200 manat pensiyayla? Hər şeydə qalxır. Yəni, Yeni Azərbaycan Partiyası nəzərdə tutursunuz. Bilirsiniz, mən burada hansı bir partiyanın üzvü deyiləm və yaxud tərəfdarlıq edəsi deyiləm. Sadəcə, mənə elə bir ölkə lazım ki, demokratik ölkə olsun, necə deyim. Yəni, hamının hüquqları tapdalanmasın. Hamı savadına görə, yəni savadına görə bir normal bir yerdə işləsin, işsizlik problemlərdən qaldırsın, uşaq pulu və s. Ümumiyyətlə, hələ Qarabağ məsələsini ümumiyyətlə toxunmalı. Bunlar aradan qaldırılmalıdır. Yəni, yap olmasın, başqa bir parti olsun. Amma əsas ki, əhali yüksək səviyyədə yaşasın. Yəqin ki, onu siyasi analitiklər ya daha yaxşı bilər. Yəni, mən düşünürəm ki, əgərsə hər şey ədalətli keçibsə, düşünürəm, sakitçilik isə indi Allah-hazırda. Demək ki, hər şey yaxşıdır. Bu şey bizi aşar, yalan deyil. Belə deyərdim, görmürəm. Yəni, qanı eləyir. Yəni, bir vətəndaş olaraq mənə qanı eləyir, öz seçicilərimizi görüb. Mənə də gəlir ki, mən şəxsi fikrim belə insanədir ki, açıq. Yəni, ümumiyyətlə, heç bir dövlət başına deyənən başçı, yəni, ağılsız insan olmur. Heç biri. Yəni, dövlət başçı da ki, sözsüz ki, öz xalqı üçün çalışır. Sadəcə və sadəcə onun, belə deyək, bəzi islahatlar aparmağına ehtiyac var. Dövlətin ümumiyyətlə islahatlar aparmalıdır ki, yəni bəzi rütbələrdə oturan şəxslər öz vəzifələrindən sui-istifadə eləməsinlər. Hakim partiyanı? Yap. Yeni Azərbaycan partiyası. Deyə bilmərəm. Belə deyək də, yəni əlbəttə ki, hər şey özümüzdən asılıdır. Yəni, gələcək yəni göstərir onu. Siz o partiya, onları bilmirəm, onu biləm ki, yəni bu Azərbaycanda olan saxtakarlar yığışdırmayınca, yəni heç nə düzələn deyil, heç nə. Yəni adi bir şeydir, gözümüzün qabağında olan bir şeylər də görürük. İndi hamı uşaq deyir ki, prosto heç kim dillənmir nəyəsə görə. Bu fakt o eləyirlər, üstə deyirlərini eləyirlər. Kimi istəyirlər, onu da seçirlər. Əlbəttə ki, var. Əlbəttə ki, var. Dəqiqdir, mənim yəni. Bunu yenidən gərək seçkilər olmalıdır. Ümumxalq seçkisi olmalıdır. Bir də ki, xalq özü burada günahkardır. Çünki xalq ümumi özü səs verməyə getmir və səslər oğurlanır. Hər kəs hamı kimi səs verməyə gedib iştirak eləsə, kiminsə səsi, kiminsə yerinə oğurlanmaz. Yox, öz prezidentimiz olsa, prezidentimiz bunlara baxmır. Saxtakar çoxdur, pul yiyən çoxdur. Ancaq heç nə işə düzələ bilmirik. Şəxsən mən düzələ bilməm ki, yaşın çoxdur, işləmək olmaz. Buna necə baxaq? Hara gedirik, deyir ki, yaşın çoxdur, cavan lazımdır. Mən qoca arvad deyim, tutaq ki, mənim yaşım vardır. Mən harada gedim işləyim? Tutaq ki, deyirlər, səs verir. Mən ona görə vermirəm, istəmirəm. Prezident olsa, prezidentə səs verərəm. Ancaq başqa adamlara vermək istəmirəm. Ona görə inamımız yoxdur.